Evet. Ermenistan koşulları Filipler Kaldacar rayona ve Laşin'in şumal kentlerine. Dinçtakilere yol verecek. Yollar bağlıdır. Onsuzda sizin kaçmaya hiç yeriniz yoktu. Bilirsiniz, o kadar büyük bir panika düşmüştü ki. En esas size deyirəm, bak o vaxtın uğursuzlukları Vahid komandanlığın olmadığıydı. Biri Surət Hüseynovə tabiydi, biri orduya Rəhim Qazıyev tabiydi, biri İskender Həmidova tabiydi. Kəlbəcərə bizim vertolyot gəlirdi, bəzi adamları vertolyotla daşıyırdılar. Bəzi adamlar da öyle yük maşınları zat babələsinə yığışırdı. Bəziləri də hətta belə deyim ki, piyada kəndlərdən qaçırdılar. Dəhşətli bir mənzərə idi. Elə bil, bax, orada mənə göstəriş verildi ki, o körpünün üstündə, o çiçəkli dağın üstündə durum. Ki, o körpü həmin Murova gedən körpündə tapşırıq da artıq belə qoyulub ki, cəmaatın Kəlbəcərdən çıxması üçün körpünü saxlayım. Bax, eləcə körpünü saxlayıb, ayın dediğim kimi ikisindən üçünə keçən gecə mən də düşərəmişəm. Amma ermənilər ora həm Ermənistan tərəfdən hücum eləmişdilər, həm də Ağdərə tərəfdən. O səhnələri çox çətindir təsəvvür eləmək. Yəni, həm uzun illərdən bəri qazandıqlarından əl çəkirsə, həm də insan canını götürür də. Yəni, var dövlət tərəfini demirəm qətiyyən. İnsanlar doğmalar sanki bir-birini axtarmır, doğmalar sanki bir-birini qoyub qaçmağa, canını qaçmağa məcbur olduğu bir səhnə vardı. Ən birinci növbədə Kəlbəcərin harada bir rəhbər işçi vardı olar ki? Harada bir rəhbər işçi vardı, evində, uşağında, arvacında yetişir. O səhnəni təsəvvür etmək çox çətindir. Amma hər halda o çətinliklərə belə deyək də, sinə gələrək insanların əksəriyyəti piyada Kəlbəcərə gəlib çıxdı. Kəlbəcərdə belə deyək də, qismən demək mümkünsə istirahət edərək, nəfəs dərərək oradan da piyada meşə ilə Murova üst tutdu. Yorulub yolda qalan kim? Çox çətindir. Yəni, mən deyirdim ki, bəlkə də Xocalıdan sonra ən çətin Kəlbəcər. O vaxtki ordu pərakəndə ordu idi, düzdür. Hamı canfəşanlıq eləyirdi, hapanatlıq eləyirdi, gedirdi. Amma gördüm ki, bir şey ki, texnika düzəlirdi, betir, hündür zastaviyyə çıxa bilmirdi. Deməli, burada da nəyisə əl var idi. Son məqama qədər vuruşdu. Son məqama qədər. Lan axırıncı qalırdı. Kəlbəcərlə vidalaşırıb. Axırıncı dəfə biz kəşfiyyata gedəndə söyüdükə ki, Ermənistan tərəf oradan görmüş bir dağın üstü qardı, qarın altından oyuq getdi. Əvvəlcə polkovnik Eldar Həsanov getdi. Getdi qaydandan sonra dedi, vəziyyət pisdir. Mən gəldim, düşdüm o çiçəkli dağdan, o körpünün qor. Gecə gəldim bu Yanşaq kəndinə. Saat 11-12 və belə gecə olardı. Ayın ikisi. Telman Orucov var, polkovnik. O
Sonra yine bir iki nəfər babeləsində desən Qalib Sayevdir kimdir desən bir iki nəfər yine zabit Yanşaq kəndində elə bil qərargah kimi orada oturmuşdular. Ben geldim məsələn deyəndə ki bu məsələlərə görə verildi də. Niyə bir əməlli başlı məsələn bir ehtiyat qüvvəsi yaradılmır? Niyə əməlli başlı öyrədilmir? Niyə belə deyək yaşlıları vaxtından əvvəl tərxis edildi, ordudan çıxartdılar ki, cavan uşaqlar daha yaxşıdır. Bu cavan uşaqları yığ, bir əməlli başlayırsa, 5-6 ay təlim keç göndər də. Ona kimi bu yaşlılar, biraz təcrübə görmüş adamlar döyüşəydi də. Yəni, bunlar nə təlim görüblər, nə bir şey anlayırlar. Birdən-birə gətirib bu 200 adamı pulla bura, bir part tut səsəcdən güllə səsəcdən kimi geri çəkilir. Sözümü dedim elə uzanıb yıxıldım yatdım. Səhər işıqlaşmağa yaxın biz də yuxarı qalxdıq Murova tərəf Yanşaqdan. Mən xatırlayıram o zaman mənim 17 yaşım vardı. Bizdən 700-800 metr arxada qalan qonşu kənd sakinləri girov düşmüşdülər. Bu yatqudu. Kəlbəcəz qırayım. Kəlbəcə. Kəlbəcərski rayon. Bak bu kəldə kim var? Sen təksən? Bu kəmdə. O gözə görünməz. Şəhərdir. Heç kəs yoxdur. Ermənilər o qədər bizə necə deyim, yaxınıdır da, məsafəcən yaxınıdır. Ateş altında cəmaat məcbur oldu ərazini tərk etməyə, güllələrin altında. Kəlbəcər işğaldan öncə 2-3 il idi ki, artıq işıq yoxudur. Demək olar ki, kəndlərdə lampa deyirdik da, neftlə yanan lampanın işığı altında hər hansı bir şərait qururdu, belə deyək. O işıq, güllələrin işıqları bizə sanki indiki gördüyümüz o sayrışan işıqları xatırladır. Başımızın üzərindən əsirdi. Yol Murov dağın yarısına gələndə Yanşaqdan yuxarı meydan çayı deyirik. Meydan çayında camağa çıxır. Yol bağlı, piyada gedənə baxırsan, ayaq yalın gedənə baxırsan. Çıxmalıyıq. Mütləq. Qardır, öz yağış var. Sulu qar yağır. Səhər saat 7 tamamında oğlun başında. İndi oraya Ömər aşırını deyirlər. Ömər aşırında dayandıq. Dedim, nəsib ol, buradakı bu qar tayası məni yaman şübhələndirir. Baxdı, dedim, bir daha bu maşına oxşuyur, evə oxşuyur, tamam qar üstünü örtürdü daha. Hə, dedi, hala fikirdi, gəldi. Belə gəldik, biraz getdik, şimdi də. Gedəndə dedi, yox, bu elə o vertolyot düşürdü, yük boşaldılar buraya, böyük yükdür. Və onda yadımdadır, avtomatın stiknoloji ilə qarı eşdi, çoxlu qadın paltarları çıxdı. Tamam, soyundurmuşlar. Harada bir 18 nəfər paltar, uşaqlı, böyük, alt paltarı da görünən müsibətlər çəkmiş. Gecə saat 12 idi, bir də baxdım ki, Qaraqayın başının üstündə elə bir şəhər işıqları yandı. Texnikalar hamısı çıxıb, Kəlbəcərdə bir ev, iki yanmağa başladı. Biz ailədə 7-8 nəfərdik, hamının birlikdə. Çay içməyə stəkanı yoxdur. Amma bugün dövlətimiz var olsun, bugün hər şeyimiz var. Bugün hər şeyimiz var. Bugün Kəlbəcərimiz var, bugün hər şeyimiz var. Hər anı çətindir. 5-6 plasma stəkan var idi, növbə ilə onda çay içirdik. Bilirsiniz, mən indi xatırlayıram, bax, Rəhim Qaziyev məhkəməyə vermişdilər. İndi mən deyə bilmərəm, onun nə qədər günahı var, ya günahı yoxdur. Amma, məsələn, məni maraqlandıran bir şey var indiyə kimi. Bax, 701 saylı hərbissə çox uğurla irəliyirdi. Yəni, yol
açılmışdı Ağdərə Kəlbəcər yolu. Və biz də artıq o Vəngli deyilən yerin üstündə idik. Yəni mən onların o məşhur kilsələrini zadı belə yuxarıdan görürdüm. Əməliyyatı uğurlu gedən hərbi səni niyə götürüb atdılar Laçına? Biz özümüz özümüzə qərim olmuşuq, dədə. Burada heç bir Kəlbəcərin hər bir qayasının dibində bir dənə qadın oturardı. O qadın Kəlbəcər cəmaatını müdafiə edə bilərdi. Qənizadə bizim evimizi yıxdı. Qənizadə konkret, Qənizadə sürətli adamı idi. Mənim canım üçün, axsaqqalam, mənim oğlum Qarabağlıdır. Bax, bunun ölmüşünə, demək Qənizadə getdi Ağdaman suyundakı o ermənilərin tankı ki, beteri ki, yığılmışdı, getdi onun içinə başta durdu ermənilərini söhbət eləmək. Amma niyə yolu bağlamadıq? Bax, niyə icazə vermədilər yolu bağlamağa? Bax, o niyələri mən onu görə deyirəm. Bə, mənim, məsələn, səlahiyyətində deyil. Mən özümdən indi sözlər deyim ki, buna görə, buna görə yanlış bəlkə də olacaq. Əhalini aldana, Xocalı qırğının istəyirdilər bizi qırsınlar. İkimiz oturduq, mənim Niva maşınım var idi. Gəldik. Biz də qaya baş başa gələn yer deyirik. Dar dərədir, qayalar baş başa gəlir, yol oradan gəlir. Orada erməni zat qabağı kəsirdi. Mən nömrələri açdım. Qabaqki nömrələri açadım, zığladım. Palçına toxunmaz. Amma zar rəhmətlik dedi ki, yox, oradan getməyim. Oracaqlar, dedim, yox. Allah. Dedi ki, bir də bizdə bu Güneyfəyə tərəfdən bir yol var, o çətin yoldur. Özü də oradan da mühasirəyə ermənilər sala bilərdi. Biz çünki Ermənistana yaxın yoldur. Nəsə, gəldik, adlar, mənim maşım vurdular. Mən tərəfdən vurdular, mənim qəlpəm də var. Bu tərəfdən qapının başını deşdi, keçdi. Çıxdıq, heç dayanmadı, elə bir. Niva başqa maşındır. Gəldik yuxarı. Gəldim bu Nəsrəddinov Rafiqin yanına. İki nəfər demişdim, yaralanıb. Amma bu Nəsrəddinov Rafiqin vəziyyəti ağır idi da. Gəldim ona yaxınlaşdım. Mən yaxınlaşanda əlini mənə tərəf qaldırdı. Əlindən mən tutanda mənə dedi ki, bağışda komandir, sənə kömək eləyə bilmədim. Yəni tez yaralan. Və bu sözdən sonra da elə gözlərini yumdu. Amma şükürlər olsun ki, onların qanı yerdə qalmadı. Və bu 44 günlük müharibədə... torpaqlarımız alındı, o cümlədən Kəlbəcər də. Onların mən hesab eləyirəm ki, ruhları o dünyada şaddır, sevinir. Bu, qızıl hərflərlə tarixə düşdü. Allah ordumuzu qorusun, prezidentimizi qorusun. Faciəni xatırlamaqla yanaşıq. Bizi qürurlandıran günləri yaşayırıq. Allah şəhidlərimizə rəhmət eləsin, Allah dövlətimizi var eləsin, Ali Başkomandanımızı qorusun. Yəni, o günlərlə yanaşı bugün biz torpaqlar şəhidlərin ruhu qarşısında baş əyərək gedib ziyarət edə bilirik. Kəlbəcərin azad edilməsi tarixi hadisədir. Kəlbəcərin işğal altına düşməsi isə xalqımızın böyük faciəsidir. Kəlbəcər rayonu işğal altına düşəndə artıq AXC müsavat cütlüyü öz çirkin əməllərinə çatmışdı. Onların həyənətkər, satqın, antimilli hakimiyyəti bax, Kəlbəcərin işğalını şərtləndirdi. Biz bugün buradayıq, Kəlbəcərdəyik. Çox gözəl, Azərbaycanın gözəl güşələrindən biri olan Kəlbəcərdəyik. Və burada biz bundan sonra əbədi yaşayacaq. Kəlbəcər bizimdir, Qarabağ Azərbaycandır.